Salam, hörmətli izləyicilərim. Bugün sizə belə bir naxışın toxunuşunu istəyirəm göstərim. Çox, mənim çox hoşuma gəldi. Dedim, bəlkə sizin toxunuşunuza gələr. Jilet üçün, papaq üçün daha yaxşı naxışdır. Həm belə qəşəngdir, həm də ki, toxumağa da çox asan bir naxışdır. Bunu milimizə yığaq. İlmələri, bu naxış olan ilmələr 2-2 olmalıdır. Rezinkanı toxumayacağım. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 15 ilmə bəsdir. Buranı da düyünləyirəm, açılmasın deyə. Bunun üçün da rezinka toxumuram. Elə ancaq naxışın, toxunuşunu göstərəcəm. Birinci ilməni toxuyuram. Təzə başladığım üçün. Bir tərs, iki düz. Bir ters, iki düz, bir ters, iki düz, yine bir ters, iki düz, bir ters, da iki düz. Arxa özdən yenə düzləri düz, təsləri də təs toxuyuruq. Kənardakilər də 2 dənə. Bir düz. Bu yüzden 2 ters, bir düz alınır. O yüzden düz olanları bu yüzden ters toxuyuruq. Ona göre de bu yüzden indi 2 ters bir düz düşür. 2 ters bir düz. 2 ters bir düz. İndi bu yüzden bura öz tərəfidir. Tersi götürürük, kənar elmədi. Bu düzləri toxumaq üçün bu arxa özdən ikinci ilməni arxa özdən götürdüm. Bildən çıxartmıram. Sonra birinci ilməni, qabaqdakı ilməni toxudum. Çıxardıq. Tərsi yenə tərs toxudum. Yenə bu iki dənə düz olanı arxadan ikinci ilməni, birincisi yox, ikincisi. Yəni birini toxudum, arxadakini. İndi qabaqdakı ilməni də toxudum. Yenə də tərsi toxudum. İkinci ilməni arxadan toxudum. Sonra qabaqdakı ilməni. Çıxardım. Yine ters, yine de arkadan böyle çıkardım. Bu ilmeni çıkarmırıq. Sonra bu kabağdaki ilmeni toxuyuruq. Yine ters. Bunları da toxumaq olar. Ama ben toxumuramları kenar. Kenarda kalır. Ona göre toxumuram. Siz toxuyanda o ilmələri düz gələcək hamısı. Böyük götürəsiz. Bu cür balaca yox. Jilet istəsəz, istəsəz papaq. Nəyi istəsəz orada qoya bilərsiz. Yəni kənardakı ilməni toxudum. Bu tərsi.
Bu ilmələr yenə bu yüzden düz alınır. Yenə tersi ters o toxuduğumuz ilmələr də bu yüzden ters toxunur. O yüzden düz alınmalıdır ona görə. Tersi bu yüzden ters. Bu isə o aradaki düzdür, bunlar düz gedir. Axıra qədər. Bunlar tərslər, bu yüzden ters olanlar, bu yüzden belə düz gedir hamısı. İndi bu yüzden yenə birinci ilməni götürdüm, tərsi toxumuram. Yenə bu iki dənə düz ilməni, yenə hər əldə toxuyuruq səhər sırada. Götürdüm birinci arxadaki, sonra qabağdaki ilməni. Ters yenə tərsdir. Yenə arxadaki götürdüm, sonra birincisin. Çıxardım. Yenə də arxadaki. Yox, bu tərsdir. Buradan arxadan götürürəm. Sonra qabağdakı ilməni götürdüm. Yenə tərsi toxudum. Yenə bunu düz ilmələrin ikincisini götürdüm. Sonra qabağdakı. Yenə tərs. Bu kənar ilmələri də toxumuram. İkisini də toxumaq olar əslində. Amma yanında belə tərsi kənar ilmə olmadıq üçün ona görə onu toxumadım. Belə bir naxış alınır. Bu yüzden yenə bu kənardakı iki ilmə tərs. Bu da buradan düz alınır. O yüzden tərs olan ilmədir. Bu ilmələr yenə bu yüzden tərs alınır. Bu ilmə düz alınır. Bu yüzden elə bil bir tərs, bir düz, iki tərs alınır. Bu yüzden arxa tərəfdən. Qabaq tərəfdən isə bir tərs, iki düz. Tərs, bir düz. Fasonda alındı. Bir sırada toxuyum. Götürdüm. Bu iki dənə düz olanı ikincisini arxadan götürdüm, ildən çıxarmadım. Bunu yenə düz toxuyuruq. Yenə də bu tərsi götürdüm. Bu düz ilmələri ikincisini arxa tərəfdən. Belə çıxardı, sonra ikinci ilməni. Yenə tərsi toxudum. İki düz ilməni arxadakini toxudum. Sonra bu öndəki birincini toxudum, çıxardım. Yenə də tərs. Axıra qədər də elə eyni qaydanan toxunur. Burada heç bir dəyişiklik yoxdur. Çox asan. Həm də jilet toxumaq üçün daha yaxşı naxışdır. Bu fasonda. Arxadan yenə düzlər düz, tərslər də tərs toxunur. Bu da mən toxuduğumdur. Bu biraz böyük formadadır jilet üçün. Bir tərəfi. Buna istəsən rezinka da qoya bilərsən. Rezinka qoymasa da düz dayanır. Naxış düz dayanır. Yəni bu əyilmir o tərəfə, bu tərəfə əyilmir. Rezinka qoya da bilərsiniz, qoymaya da bilərsiniz. Sağ olun. Gələn videolarımda görüşənə qədər. Like atmağı, abunə olmağı da unutmayın.